Müsahibimiz ehtiyatta olan Polkovnik Leytenant İsmail Tunçdu. Hərbi ekspert ölkədə son dövrlər Ermənistan və Azərbaycanla olan bu müharibənin ümumi nəticələri haqqında fikirlərini bölüşüb. Ekspert bu döyüşləri vətən müharibəsi adlandırıb. İsmail Tunç ordumuzun gücünü nəinki Ermənistanın, bütün dünyanın görməsindən də bəhs edib. Mən vətən müharibəsi deyirəm. Bu Azərbaycanın vətən müharibəsidir. Bu müharibə vətən müharibəsi münasibətilə Səngərdə olan, arxa cəbhədə olan bütün Azərbaycan əsgərlərini salamlayıram və onlara zəfər arzulayıram. Əhval-ruhiyyəyə gəldikcə bizim hal-hazırda ordumuzun gücünü Ermənistan gördü, məğrur düşman gördü. Ordumuz gərək silah təchizatı baxımından, gərək əhval-ruhiyyə baxımından çox yüksək vətən eşqi ilə savaşırlar və qələbə üstünə qələbələr imza atırlar. Prezident yəqin ki, onun da düşündüyü bir şey vardır. Mühlet verir ki, onlara yani siz məhrur düşmana, yani bizim haqlı olduğumuzu bir daha dünya ictimaiyyətinə çatdırmaq istəyir ki, mən qan tökən deyiləm, amma mənim torpağımdan rədd ol demək istəyir. Və bir daha onlar öz sifətini göstərdilər ki, bizim ordumuzun qabağında onlar yenilgiliyini, acizliyini göstərdi və ona görə də dinç əhaliyə raket zərbələrlə bizim ictimaiyyəti, Gəncə şəhərini vurdular və o birisi tərtəri atdılar. Ehtiyatda olan Polkovnik Leytenant bildirir ki, bütün xalq, bütün dünya türkləri hal-hazırda Ali Baş Komandanın arxasındadır və hər kəs qələbə xəbərlərini gözləyir. Bu müharibəyi müqayisə eləmək heç belə mümkün deyil. Hal-hazırda Vahid Komandanlıq Azərbaycanın təlimli, nizamlı ordusu və Ali Baş Komandanı İlham Əliyev kimin cənablar var, təcrübəli dövlət başçısı və on xalq onun arxasındadır. Bir Azərbaycan yox, dünya türkləri və dünya azərbaycanlıları, Azərbaycan türkləri hamısı ordu ilə, dövlətlə bərabərdir, həmrəydir və heç mən 30 ildə Azərbaycanda yaşayıram, mən bu qədər xalqın, dövlətinin, prezidentinin, ordusunun yanında həmrək görməmişdim. Mən həqiqətən bu əhval-ruhiyyəyi gördükcə, heç bir dövlət bizə bata bilməz, heç bir güc bizə qalib ola bilməz. Bizdə bu əhval-ruhiyyə varkən, mən inanıram və ona inanmışam da, zəfər bizimlədir.